mümkündür, mümkün deyil. Fatimə sevgisi olmadan, ona təvəssül eləmədən mümkünsüzdür. Ondan sonra deyir ki, İmam Sadiq əleyhəssalam buyurur ki, cəmaatın müşkilü olanda bizim qapımıza gəlir, bizim müşkilimiz olanda anamız Fatimə Zəhranın qapısına gedirik. Və belə bir adamın huzurunda əyləşmişik. Harda oturmuşuqsa, mən deyirəm bu evlərdə də məclisdirsə, hamısı bir vahid məclisdir. İndi bizi dinləyənlər, bizə baxanlar. Bu elə bir məclisdir dürün kimin qapısında oturmuşuq ki İmam Sadiq deyincə biz çətində düşəndə cemaət bizə tərəf gəlir. Biz çətində düşəndə anamız Fatime Zəhrayə təvəssül edirik. Onların da müşkilülləri e, xırda məsələlər deyil. Mənəvi səyr yolunda hardasa müşkilümüz yarananda həzrə anamız Fatime Zəhra əlimizdən tutur, bizi qaldırır. Çünki o yol nəhayətsiz yol da, sonsuzdur. Peyğəmbər də olasan getdikcə yenə də yeri var. İnnəllaha və məlailikətəhu yüs